Salam aleykum dəyərli dostlar, dəyərli izləyicilər. Bu günlər Binə qəsəbəsində, deməli, Məxməri tərəf 2-ci Şəhid küçəsində deyilən ərazidə yerləşən gözəl bir mükəmməl həyət evimizin çəkilişinə gəlmişik. Yaşıl ev adlanan ev. Qiyməti dostlar 56 min. Evimiz çox qəşəng, geniş, iri bir həyəti var. Qazı, işığı, suyu, bütün kommunallar mövcuddur. Ev kreditlə verilmir, nağdı satılır. Qiymət 56 min, real alıcıya endirim olacaq. İndi yəqin ki, reallıq yerində göstərilir. Evimizin belə bir qəşəng, geniş, iri bir koridoru var, dəyərli izləyicilərimiz. İstəyirəm xanımlarımızı nəzərə alaraq mətbəxə keçim. Keçməmişdən əvvəl onu da deyim ki, qapının üstündə kondisioner yerinə qədər hər bir şey hazırdır və evimizin sanitar qurşağı koridor sistemindən sol tərəfdə yerləşir. Evimizin belə bir gözəl mətbəxi mövcuddur dostlar. Gördüyünüz kimi çox qəşəng. Evimizin belə bir qəşəng iri bir zalı var dəyərli izləyicilərimiz. İşıqlı, çox superdir, səliqəlidir və iridir. Gələn qonaqların qarşısında rahat bir formada çıxıb əyləşmək olar. Evimizin iri, gözəl yataq otağı var. Gördüyünüz kimi çox səliqəlidir. Evimizin əlbəttə ki, uşaqlarımızı unutmuruq, övladlarımızı, canlarımızı, ciyərlərimizi, övladlarımız üçün rahat ola biləcəyi belə bir gözəl otaq var və evimizin əlbəttə ki, təmizlik sistemi olan sanitar qovşağı. Gördüyünüz kimi çox qəşəng kafer metlaqdır. Mən bilirəm ki, bu ev mənim qədər də sizin xoşunuza gəldi. Əlbəttə ki, mən də bu evi sevdim, xoşladım, bəyəndim. Siz də ümid edirəm bəyənibsiniz. Qiyməti də çox münasibdir. 56 min Azərbaycan manatına real alıcıya cüzi endirim olunacaq. Ətraflı əlaqə saxlamaq üçün 055 570 96 40 051 558 08 28 nömrəsi ilə əlaqə saxlayıb və yaxud da WhatsApp-da atıb bu evi əldə edə bilərsiniz. Təşəkkürlər.